Hədiyyədən xoşun gəldi? Bəli ata, çox bəyəndim, sağ ol. Elə bugün Sara ilə gedib hədiyyəmə cızıq əleyhinə lent və qoruyucu qab aldıq. Bax necədir, bəyənirsən? Çox qəşəngdir, hə? Bəli, yaxşıdır. Özün istədin, ya rəfiqəm məcbur aldırdı? Sara, yox. Bu işinlə şirkətə qarşı hörmətsizlik elədiyini düşünmürsən? Xeyr ata, elə şirkət özü də qoruyucu qabdan istifadə etməyi tövsiyə edir. Belə çıxır işlərində nöqsan var. Cihaz zəifdir. Onlar tövsiyə edib, sən də həmin işi görmüsən. Ata, bu nə sözdür? Bunun zərbə almasını, cızılı qiymətdən düşməsini istəmirəm deyə qoruyucu qab aldım da. Həm də əziz atamın hədiyyəsidir. İndi ki qoruyucu vurdun, pis görünmür ki? Məncə xeyr, pis görünmür. Əgər pis görünsəydi belə, bunu qoruduğu üçün qab taxmağa dəyər. Zöhrə, ata qurban. Hicab dediyin məsələ budur.